Sərdar müəllim, prezident seçkisi ərəfəsində Azərbaycanda ictimai siyasi durum hazırda necədir? Əvvəla prezident seçkiləri ərəfəsindən danışmaq olmaz, çünki prezident seçkilərinə bir il qalır. Amma ümumi şəkildə Azərbaycan siyasi durumundan danışmaq olar. İstər cəmiyyətdə, istər hakimiyyətdə, istər müxalifətin siyasilik keyfiyyətində çox böyük bir böhran yaşanır. Nə iqtidar özünü siyasi iqtidar kimi aparır, daha çox kriminal bir iqtidar kimi aparır. Baxırıq iqtidarın fəaliyyətində də dövləti dağıtmaq, talan eləmək, pul yığmaq, bu cür hərəkətlər daha çox önə çıxır. Nəinki dövlətin daxili və xarici siyasətini effektli bir addımlar atmaq. Müxalifətin fəaliyyətində böyük bir süslük və xalqın narazılığını təşkil edə bilmir, bir araya gələ bilmir, beynəlxalq dəstək əldə edə bilmir. Eləcə də xalqın özü öz taleyinə laqeyddir. Onun ailəsinin büdcəsindən, onun şəxsi büdcəsindən, millətdən pul oğurluyurlar. Bu xəbərlər meydana çıxanda başqa ölkələrdə belə hadisələr olsa da, bu faktların biri hakimiyyətin devrilməsi üçün kifayət eləyərdir. Məsələn, biz dəfələrlə bu cür faktlara rəsmi xarici ölkələrdə dövlət başçısının və ya hər hansı bir nazirin bir korrupsiya faktı, kiçici bir faktı meydana çıxırsa, böyük xalq hərəkatı meydana gəlir, böyük bir narazılığına gəlir və demək olar ki, həmin hakimiyyət devrilir. Amma Azərbaycanda dövlət büdcəsindən 10 dəfə, 100 dəfə çox vəsaitin oğurlanması ilə bağlı neçə dəfə faktlar meydana çıxıb. Cəmaatə elə gəlir, sanki belə olmadı, bu adamlar oğurlanmadı, bunlar da məhrumiyyətlərdə yaşamalıdır. Belə bir vəziyyətdə ümumi şəkildə prezident seçkilərinə bir qalmış və bir vaxtda Azərbaycan xalqı bu seçkilər tam siyasi pasiv bir vəziyyətdə gedir. Milli Şura sentyabr 23-də mitinq keçirdi. Növbəti mitinqə təyin etdilər 7 oktyabra. Qoşulacaqsınız partiyalara? Əvvəla bu Milli Şura mitinqinlə bağlı bir fikir deməliyim ki, bu mitinq çox vaxtında keçirilib. Ən azı elan olmuş korrupsiyaya qarşı xalqın bir etiraz aksiyası. Ancaq burada məni bir məsələ düşündürür və elə bilən bu Milli Şuranın rəhbərliyinə düşündürməlidir. Bu mitinqdən təxminən 2 gün qabaq İslam Partiyası özünün 25 illik yubileyi ilə bağlı Nərmin və Kəmalə şadlıq evində bir qapalı tədbir keçməsi. Bizi də dəvət edəmişdilər. Hökumət ora çoxlu sayda polis göndərdi, dövlət təşkilatının əməkdarını göstərdi. Demək ki, orada tədbirin keçməsi icazə vermədi. Ölkədə korrupsiya ilə bağlı bizim Hürriyet.org saytı bir neçə məqalə yazdı. Prezident partının tapşırığı ilə, müdaxiləsi ilə onun demək olar ki, yayımına qadağan qoyuldu. İndi sual olunur. Eyni bir iqtidardır. Bir partiyanın qapalı bir yerdə yığıncağına imkan vermir. Bir saytda iqtidarın ifşa olunmasına icra vermir. Amma minlərlə insanın meydana çıxıb orada həmin faktda aydınlaşdırmasına və yaxud da ondan bağlı müəyyən bir etiraz aksiyası keçirməsinə icra. İndi sual olunur. Eyni bir iqtidar niyə bu cürə ikili davranır? O miting iqtidarı nəyinə lazım idi? Əgər bu iqtidar korrupsiyanın ifşa olunmasına maraqlıdır, saytları niyə bağlı? Jurnalistlər niyə prokurorluğa çağırırlar? Niyə saytdan yazanlara hədə qorxu gəlir? Korrupsiyanın yazanına hədə qorxu gəlirlər? Və qapalı iclasların qarşısını alırlar? Yox, əgər bu miting kimlərəsə lazımsa, Milli Şuranın rəhbəri düşünməlidir ki, bu mitinglərə nə göz izə verirlər? Əsas məsələ, əsas məqam bu mitinglərlə bağlı budur. Elə düşünməyin ki, mitinglər ancaq müxalifətə xeyir edir. Bəzən iqtidarın özünə müəyyən kiçik çaplı xalq etirazları, xalq mitinqləri havası kimi lazım. Onda da bu cürə kim ki siyasi uzaq görən siyasət apara bilmir, onlar yaranmış fürsətdən çıxanları baxımdan, siyasi çıxanları baxımdan təşəbbüsə əl almağa cəhd edirlər, amma faktiki olaraq öz əməlləri ilə hökumətə xidmət eləmiş olurlar. Məsələn, indiki bu mitinqləri götürək. Bu mitinqlərə toplaşan insanların sayı ilə aşkarının faktları arasında çox böyük bir astronomik fərq var. Yəni, 3 milyarddan artıq dövlət məsaiti, mənim sənə doğrulanıbdır, korrupsiya olunubdur, amma cəmi cümlətənin 3-4 min adam mitingə çıxır. Bunun özü beynəlxalq ictimaiyyəti də, elə o korrupsiya ilə məşğul olan Azərbaycan rəhbərliyini də biraz da həvəsləndirir. Yəni, ola bilər hər bir ölkədə 5-6 min adam narazı var, nə olsun? Xalqın, belə çıxır ki, xalqın böyük çoxluğu korrupsiyaya razılaşır və bu korrupsiya bu xalqın üçün çox vacib bir prosesdir. Yəni, bundan belə bir nəticə çıxartmaq lazımdır. Ona görə də biz bu mitinqləri keçirərkən birinci növbədə bu mitinqlərin kimə daha çox xeyir olmasından fikir verməliyik. Və hökumətin niyə indiki məqamda bu mitinqləri icazə verməsi haqqında düşünməliyik. O ki, qaldı 23-cü mitinqə. Bundan əvvəlki mitinqdə də, 23-cü mitinqdə də bizim üzvlərimiz geniş tərkibdə iştirak ediblər. Oraya yığışanlar Əli Kərimin tərəfdarları deyildi.
Hardasa bizim öz partiyamızda 5-600 adam biz göndermişik orada iştirak edersin. Tərəfdarlarımız, üzvlərimiz, rəhbərliyimiz səviyyəsində. Bir mən getməmişim, amma mənim müavinəmamsa orada olur. Yəni bütün mitinglərdə bizim partiya dəstək verir, kim keçirdi, keçsin. Amma düzdür, o mitingin təşkilatçıları çalışırlar ki, bunları öz qüvvələri kimi, öz şeyləri kimi təqdim edir. Amma orada öz xalqını sevən, bu etiraz edən narazı kütlə, aktiv, fəal kütlə çıxış edir. Hələlik geniş xalq kütlələri mitinglərə gəlmir. Yəni bu mitingləri biz yalnız funksionerlərin keçdiyi bir mitik kimi dəyərləndirməliyik. İslam Partiyasının üzvləri vardı. Bəli. İslam Partiyasının üzvləri vardı. Təkcə İslam Partiyası, bütün partiyaların, məsələn, mənə dedilər Pənah bəy orada olubdur, digər partiyaların sədrləri olubdur, bəzi partiyaların üzvləri olubdur. Yəni, o etiraz aksiyasına qoşulan adamların böyük əksəriyyəti Milli Şuranın elektoratı deyil. Sadəcə olaraq o üzə çıxan korrupsiyaya qarşı etiraz edən kütlədir. Seçki ərəfəsində bütün partiyalar fəaliyyətə canlı müşahidə olunur. Siyasi blokda birləşirlər falan məsələn. Bu gün gözlərimiz təşkilə gəlmişsə. Mən dedim da Azərbaycan müxalifəti Azərbaycan cəmiyyəti bütünlükdə bir böhran içindədir. Bu böhran əlamətlərinin də biri siyasi təklifləri, tələbləri görə bilməmək və ona təklif verməməkdir. Yəni xalq istəyir ki, müxalifət bir araya gəlsin, xarici dövlətlər istəyir Azərbaycanda demokratiya dövlət istəyir ki, müxalifət bir arada olsun. Eləcə də yaxın şərq hadisələri göstərir ki, müxalifət bir araya gəlməyəndə, müxalifət arasında böyük bir ziddiyyətlər olanda onların hakimiyyətə qarşı mübarizəsi ölkənin dağılmasına gətirib çıxarır. Məsələn, əgər Suriyadakı bütün müxalifət bir yumruq kimi birləşsəydi, onlardan işir ayrılmazdı, onlardan YPG ayrılmazdı, onlardan OBS müxalifət ayrılmazdı. Amma indi biz görürük ki, bir yerdə başlanan hərəkatın içərisində bir-birinə düşmən olan onlarla qüvvə çıxdı. Bu isə Suriyanın bütünlüyü dağılmasına gətirib çıxdı və bugünə qədər də Bəşər Əsədin hakimiyyətə qalmasına səbəb oldu. Bu baxımdan bu, ən azı bu təcrübəni nəzərə alıb müxalifət vaxtında səmimi, güclü bir ittifaq yaratmadı. Amma Azərbaycan müxalifətində, Azərbaycan xalq cəhbəsi vaxtından, hələ hakimiyyətdən qabaq, bəzi qüvvələr arasında şəxsi və qrup ziddiyyətləri bugünə qədər davam etdirilir. Və müxalifətin öz daxilində, müxalifətin lideri olmaq uğrunda bir mübarizə var. Halbuki bu mübarizə bizim ümumi səylərimizi zəiflədir, Azərbaycan müxalifətini nüfuzdan salır, hakimiyyətə qarşı xalqın effektiv təşkil etməsinə mani olur. Seçki hazırlaşırsınız. Seçki, indiki hadisələr də göstərir ki, Azərbaycanda seçkilər formal keçiriləcək. Bir formal prosesə xüsusi bir hazırlıq tələb olunur. Formal prosesi ilə formal hazırlaşırlar. Bu baxımdan mənə elə gəlir ki, qarşıdan gələn seçkilər üçün belə bir il qabaqcadan nəsə hazırlaşmaq lazımdır. Düzdür, biz müzakirə eləmişik, seçkilərdə iştirak eləməklə bağlı qərar qəbul eləmişik, amma bu iştirakın forması, xarakteri, necə iştirakı, bu seçkilər ərəfəsi vəziyyətin dəyərləndirməsindən sonra qərar qəbul olunacaq. Çünki seçkilər yaxınlaşdıqca ölkədə də siyasi maraqlar qabarır. Eləcə də xarici dövlətlərin ölkədə olan maraqları açıq şəkildə ifadə edilməyə başlayır. Belə bir vəziyyətdə aktivləşmə ola bilər və o aktivləşmədə də biz ona müvafiq bir qərar qəbul edəcəyik. Amma indidən biz belə hesab edəcəyik, müxalifət vahid namizədinə gedirsə, Azərbaycan Demokrat Partiyası mütləq bu prosesdə iştirak edəcək. Əgər vahid namizədindən getməyəcəksə, onda öz namizədindən iştirak edəcək və yaxud da öz namizədindən iştirak eləməyəcək. Sadəcə olaraq seçkilərdə bir müşahidəçi kimi və yaxud da bir başqa bir seçkinin bu ay başqa şəkildə izləyən bir qüvvə kimi çıxış edəcək. Bu günlərin gündəmlərindən biri də sentyabr 25-də Şimali İraq muxtariyyətinə keçən referendumla bağlı idi. Heç bir siyasi partiyanın hansısa bəyanatı olmadı. Bu barədə bu yanlışdır. Siz yəqin mətbuat izləmirsiniz. Biz keçən həftə birinci günü, bu həftənin birinci günü bununla bağlı bəyanat verdik. Və bəyanatımızda göstərdik ki, bu referendum birincisi İraqın konstitusiyasına, ikinci beynəlxalq hüquq normalarına ziddir. Üçüncüsü də bu referendum bütünlükdə dünyada bir presedent yaradacaq və dünyanın bir çox ölkələrində separatist qüvvələrə hüquqi bir şey nümunə olacaq. Və bu da dünyada çox böyük çaxnaşmalara gətirib çıxacaq. Məsələn, İspaniyada baskılar var, Fransada Korsikalı var, Rusiyada Tatarıstan var, Çeçenistan var, Hindistanda Sinxlər var, Kəşmir var, Çinin özündə Uyğurlar var, Tibet var. Dünyanın bütün ölkələrində bu xarakterli çoxlu problemlər var. Əgər dünya bu kürdlərin Şimali İraq arasında qeyri-qanun mitingin, referendumun nəticələrini qəbul edəcəksə, onda 3-cü dünya müharibəsi qədər təhlükəli bir prosesi rəvac edəcək. Azərbaycanın təsirləri nə ola bilər bu məsələ? Əvvəla bu referendumdan sonra Türkiyəyə çox ciddi bir təhlükə yaranır.
Türkiyəyə olan təhlükə bizə də təhlükədir. İkincisi, bu referendum keçirənlər xəritə çap ediblər, o xəritəyə Azərbaycanın ərazilərindən biri Naxçıvanı da daxil ediblər. Halbuki kütlərin özünün yaşadığı ərazilərin kütlərə heç bir aidiyyəti yoxdur. Qara Ağqoyunlar dövründə Diyarbəkir Ağqoyunların paytaxtı olub, kütlər orada yalnız çöldə yaşayan bir xalq olublar. Sonradan tarixi hadisələr nəticəsində yavaş-yavaş kütlər şəhərləşməyə başlayıblar. Oturaq həyatı, 16-cı əsrin ortalarında. Yəni kütlərin özünün köçəri olması onların bir çox ölkələrə dağılmasını da sübut edir. Məsələn, Türkiyədə, İranda, Suriyada, İraqda, müəyyən biraz Ermənistanda, Azərbaycanda, Orta Asiyada. Çünki bu köçəri bir xatdır. Bunların tarixində bir dövlətçilik təcrübəsi yoxdur. Düzdür, kürt mənşəli hakimlər olub. Ancaq bu demək deyil ki, dövlət kürt dövlət. Məsələn, Naxçıvanda vaxt ilə Türk, 3 aylıq bir Türk hakimiyyəti olub, kürt hakimiyyəti. Həmin şah kürt olub, milliyyətçi kürt olub. Bu demək deyil ki, məsələn, eləyə qalsa tutaq ki, bugün Amerikanın prezidenti tutaq ki, mənşəcə Afrikalı Obama oldu. Bu deməkdir ki, Amerika Afrikalındır. Yəni kütlər elə belə düşüncə çox yanlış düşünürlər. Və əksinə baxsan, kütlərin bu hərəkəti də onların arxasında duran müəyyən qüvvələrin bir kütlər özəl bir alətdir. Yaxın Şərqdə münaqişə yaratmaq, İslam dünyasını dağıtmaq, inkişaf etmək olan insan İslam dövlətlərinin qarşısında mane olmaq bir alətə çevriliblər və o dövlətlər ki, bu Yaxın Şərqdə bu münaqişələrin davam etməsini istəyirlər. O dövlətlər ki, Türkiyənin, İranın, İraqın, Suriyanın, Azərbaycanın və digər müsəlman dövlətlərinin inkişafının qabağını almaq istəyirlər. Onlar üçün bu kütlə faktoru olduqca önəmli bir faktordur. Bu kütlər özləri birisi böyük əksəriyyəti ateistdir. Yəni faktı qoyub, məsələn, PKK özü bizi komünist yönümlü partisi. Yəni bunlar İslamla yaxından uzaqdan bir əlaqələri yoxdur. Özlərini də daha çox yəni ərəblərə, türklərə, faslara qarşı qoyurlar. Yəni bu baxımdan özlərini bir yad qüvvə kimi daha çox Avropadan, İsraildən dəstək alırlar. Bu baxımdan mənə elə gəlir ki, bu məsələ elə Azərbaycanın özündə maraqlarına çox ciddi zərbədir. Azərbaycan hökumətinə də biz müraciət eləmişik ki, Türkiyənin bu referendumla bağlı siyasətini kopyalasın və Türkiyəyə lazım olan siyasi, iqtisadi, hərbi şeylər versin. Eyni zamanda Azərbaycan daxilində bu referendumu dəstəkləyən, bu qeyri-qanuni hərəkətə, bu separatçı dəstək verən insanlara qarşı çox ciddi tədbirlər görülməlidir. Məsələn, bu yaxınlarda bir rayonun icra hakimiyyətinin hüquq şöbəsinin müdürü həyasızcasından vətənə xəyanət kimi dəyərləndirən bir bəyanat verir ki, mən Azərbaycan pasportunu istəyirəm, cırıb ölkəni tərk edə bilərəm. Azərbaycan pasportunu cırmaq Azərbaycan dövlətini təhqir eləmək deməkdir. Sən bu dövlətin çörəyini yersin, sən bu dövlət sənə təsir verib, sən gəlib bu dövlətin bir idarəsində təmsil olunsan, özün də açıq şəkildə desin ki, mən bunun pasportunu cırıb ölkəni tərk edə bilərəm. Belə adamları terrorizmə və separatizmdə maddələri ilə həbs olunmaq lazımdır. Bu hələ deyil ki, bu mənim söz və fikir azadlığımdır. Onda belə çıxır ki, mən indi terrorə müdafiə edim deyim, bu mənim söz və fikir azadlığımdır. Və yaxud da dünyanın hər hansı bir ölkəsindəki qeyri-qanunu, dünya hüquqlarına zidd bir şey dəstək edim deyim ki, bu mənim söz və fikir azadlığımdır. Bu adam söz və fikir azadlığından terrorizmi dəstəkləməzdə fərq görmür. Və çox təəssüf ki, Azərbaycan iqtidarında bu cür adamlar çoxdur, kadrlar çoxdur. Azərbaycan iqtidarı son 30 ildə qarşısına bir məqsədə qoyub, istiqlalçı qüvvələri məhv eləmək. Təbii ki, istiqlalçılıq qüvvələr, demokratik qüvvələr məhv elədikcə, Parkinsonun boşluq qanununa görə cəmiyyətdə boşluğun onun yeni kim doldurur? Radikal qüvvələr və separatist qüvvələr. Bugün Azərbaycanın ən yüksək separatist qüvvələr ən yüksək səhvdə həm vəzifələrdə təmsil olunublar, həm böyük kapital əldə ediblər, həm də Azərbaycanın siyasətində bu və başqa şeydə iştirak edirlər. Ona görə də ölkə prezidenti bilavasitə bu faktla bağlı çox ciddi reaksiya verməlidir və hakimiyyətdə təmizlənmə aparılmalıdır. İstənilən və iqtidarın öz daxilindən Azərbaycanın strateji maraqlarına zərbə vuran proseslər başlaya bilər. Referenduma bağlı mövqələr olmaz. Bəli. Referenduma bağlı mövqə olmaz. Hətta bu onu göstərir ki, Azərbaycan, bilirsiniz Azərbaycan niyə mövqə ortalığa qoymadı? Azərbaycanın özü yahudilərlə çox sıx əlaqələrdir, həm iqtisadi əlaqələri, həm siyasi əlaqələri var. Referendum məsələsi yahudilərin başının altından çıxır. Ona görə də yahudilərin xətrinə dəyməmək üçün bu məsələdə, amma bir tərəfdən deyirlər ki, Türkiyə bizim strateji müttəfiqimizdir. Türkiyənin maraqlarına, Yaxın Şərqdə bütün xalqlarımız, Azərbaycan xalqının maraqlarına bu qədər ciddi zidd olan bir prosesə susqunluqla reaksiya. Bu nə deməkdir? Kiminsə 5-3 manat İsrail ilə alveri var, kimsə İsrail vasitəsilə hakimiyyətə gəlmək istəyir, kimsə Yahudilərlə bu və başqa yerdə ailəvi münasibətləri var deyən
Azərbaycan xalqının, Azərbaycan dövlətinin bütünlükdə İslam və Türk birliyinin marqalarına zidd bir mövqe nümayiş etdirmək olar. Bunun özü göstərir ki, Azərbaycan iqtidarının özü də kifayət qədər səmimi deyil, Türkiyə ilə dostluq məsələlərində kifayət qədər səmimidir. Və bu çanaq Azərbaycanın başında partlaya bilər. Bu yaxın şərtdəki referendum Qarabağ üçün də prinsipiyal rol oynaya bilər. Azərbaycan iqtidarı hamıdan qabaq bunun əleyhinə çıxmalı idi. Və bu referendum nəticəsindən bağlı başda ölkənin prezidenti olmağına hakimiyyətin ən net bir mənasıdır mövqeyə ortalığa qoyulmalıdır. Mənə elə gəlir ki, vaxt itirilməyib, istənilən və bu mövqeyə ortalığa çıxa bilər. Azərbaycan parlamenti qərar qəbul eləmədi bundan bağlı. Naxçıvana bir şey ki, bunlar iddia edirlər. Sən necə susa bilərsən? Sənin ərazi var. Bu yeni keçilən referendumu keçən insanlar ərazi iddia edirlər. Ən azı buna görə mövqe bildirməlisən. İndi Türkiyə ola bizə düşmənsən, üzdə Türkiyə dost desən də Türkiyə müdafiə eləmiz. Amma ən azı öz torpaqları qorumaq namına mövqe ortalığa qoymalısın. Əlbəttə, təşəkkür edirəm, sahibəsiniz. Buyurun, sağ olun.